Mərkəzdə mənzil axtaran müştərilərimiz. Bax, məktəb, bağça, hər iki poliklinika, Heydər Parkına yaxın məsafədə iki otaqlı əla mənzilimiz çıxıb satışa. Düz icra hakimiyyətinin yanında. Ana yolun üstündədir. Bəli. Söhbət Xırdalan şəhərindən gedir. Bir daha qeyd edirəm. Xırdalan şəhəri, bir nömrəli orta məktəb. İcra hakimiyyətinin tam yaxınlığında. Bax, gördüyünüz bu mənzil satılır. Mütləq hissələr hamısı isti poldan ibarət olan mənzildir. Yeni təmirdən çıxıb. Hündür mərtəbəli binanın 9-cu mərtəbəsidir. Kupçası əldə. Al-satqımız notariusda, notarial qaydada olacaq. Qonaq otağından da eyvana çıxışı var. İstilik sistemi kombidir. Göstərirəm sizə. 63 kvadratlıq bu iki otaqlı mənzilimiz 119 minə təklif olunur. Əlavə məlumat silikdə nömrəmi qeyd edirəm. Kanala abunə olmağı unutmayın ki, belə gözəl evlərlə ilk siz tanış olub gəlib yerində ala biləsiniz. Məndən bu qədər. Sağ olun.